Kürdəmirdə oğul anasını və daha iki şəxsi bıçaqlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan verilən məlumata görə, hadisə bugün saat 12 radələrində qeydə alınıb. Belə ki, Kürdəmir rayonunun Şıxımlı kənd sakini 1981-ci il təvəllüdlü İlham İsaoğlu Aliyev yaşadığı evdə anası 1949-cu il təvəllüdlü Nəsibə Sultanqızı Aliyevaya və həmkəndlisi 1970-ci il təvəllüdlü Vüqar Davudoğlu Məmmədova, daha sonra isə kənd ərazisində digər bir həmkəndlisi 1980-ci il təvəllüdlü Famil Oqtayoğlu Şükürova kəsici-deşici alətlə xəsarətlər yetirib. Hadisə nəticəsində Nəsibə Aliyeva və Famil Şükürov ölüb. Vüqar Məmmədov isə müxtəlif dərəcəli xəsarətlər alıb. Hadisəni törədən şübhəli şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırmalar aparılır.